Müdafiə Nazirliyi Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirləri başa çatdıqdan sonra qanunsuz silahlı birləşmələrdən müsadirə edilmiş döyüş texnikası, silah və sursat barədə məlumat paylaşıb. Məlumata əsasən müsadirə edilmiş silah sursat bunlardır. Atıcı silah və qumbar atanlar 909 ədəd, artilleri silahları 47 ədəd, hava hücumundan müdafiə vasitələri 165 ədəd, döyüş sursatları 251.308 ədəd, təchizat və ləvazimatlar 1674 ədəd, optik və digər cihazlar 154 ədəd, zirehli texnika 22 ədəd, avtomobil texnikası 75 ədəd, qoşqu 21 ədəd.